ليس كمثله شيء ليس كمثله شيء وهو السميع البصير. إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا، من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له، وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله. اللهم انفعنا بما علمتنا وعلمنا ما ينفعنا وزدنا علما. الله لا بو مجلسي بركتي لسن وبزيم أمل دفترلرمزين yani kıyamet günü salih emeller olan terazinin ağır gelmesine bir sebep olsun. Ve Allah'tan isterim ki Allah'la bize Ramazan'a, bizi Ramazan'a yetiştirsin. Sağlam şekilde, dinimizde hayırlı. Yani çünkü olabilir insan Ramazan'a yetişir ama dinde hayırlı halde çatmır. Veyahut da bedende. Onun için Allah'tan isterim ki Allah'la bizi hem dinimiz hem de bedenimizde sağlam, hayırlı halde Ramazan'a yetiştirsin. Ve Ramazan'ı özünün razı kaldığı şekilde keçirmeye müvaffak eylesin. Ve biz de götürmüştük ki, alimler deyir ki, İbn-i Qayyim Rahmanullah deyir ki, insanın xoşbəxtliyi əlaməti üçdür. Birincisi, nimet veriləndə şükredər. İkinci, günah edəndə, günaha düşəndə istiğfar edər. Bəla müsibət gələndə səbir edər. Nimətə şükür, bəlaya səbir, günahdan sonra da istiğfar. Və sonra deyir ki, alimlər, elm əhli deyirlər ki, insana olan müvəffəqiyyət odur ki, Allah Taala səni öz nəfsinlə baş başa buraxmasın. Müvəffəqiyyət. Əksi amma Allah Taala səni özünlə baş başa buraxır. Yardım gəlmir. Hansı ki bu xuzləndir, yəni insanın yardımsız bıraxılmasıdır. Və insanın xoşbəxtliyi də iki şeylə olur. Qəlb və bədən üzvlərinin istiqamət doğru yolda olması ilə, bədən üzvlərinin, dilin, əlin, ayağın doğru düzgün yolda olması tələb olunduğu kimi, qəlbin də doğru düzgün istiqamət üzərində olması tələb olunur. Qəlb, hansı ki qiyamət günü salamat qəlblə gələn ancaq nicat tapacaq, xoşbəxt olacaq, qurtulacaq. Və sonra deyir ki, yəni, bu da yalnız necə olur? Əmirləri və qadağanları təzim etməklə. İnsan əmirləri və qadağanları təzim etmirsə, insanın qəlbi doğru düzgün ola bilməz, istiqamət üzərində ola bilməz. Əgər əmirlərə ciddi yanaşmırsa, Allah və Rasulun əmridir. Yəni, təzim edir, ciddi yanaşır. Və həmçin qadağandırsa, deyir ki, Allah və Rasul qadağan eləyib. Daha eşələmir ki, bu məhruhdur, haramdır, bu birisi vacibdir, müstəhəbdir. Allah və Rasul deyibsə, təzim edir insan, ucaldır. Əmirdirsə, yerinə yetirməyə tələsir, qadağandırsa, uzaq durmağa tələsir. Əmirləri təzim etməyin də əlaməti var. Əmirləri, Allahın əmirlərini, Peyğəmbər s.ə.v əmirləri təzim etməyin əlamətləri var. Əlamətlərlə insan bilir ki, özü nə haldadır? Allah və Rasulun əmirlərini təzim edirmi, ucaldırmı, yoxsa elə-belə yanaşır. Və əlaməti də əmirlərin vaxtına riayət eləmək. Vaxt və hədlərinə. Vaxtı, əmrin vaxtıdır. İnsan narahatdır. Namazın vaxtıdır. Ramazanın vaxtıdır. Gəlib çatır, insan narahatdır. Çünki əmredənə təzim var, ucaltma var ona görə. Və əmrlərin də təzim etməyə əlamətidir ki, insan vaxtlarına riayət edir. Həddlərinə riayət edir, qoruyur. Və ondan sonra əmrlərdə olan rukunları, vacibatları kamilliyini axtarır. Necə eləsəm, kamil olar. Filan əmirdir, Ramazandır, orucluq gəlir. Rukunları, şərtləri nədir? Vacibləri nədir? Kamilliyi nədir onun? Nə ilə oruc batil ola bilər? Nə ilə mənim orucum, nədir, Ramazanım zay ola bilər? Və həmçinin həris olmalıdır insan
onu güzelleştirmeye, ya her istese bu emri güzel etmeye, vakti vaktinde şartları, rükunları benim için güzel etmeye her istir. Ve vaktinde yerine getirmeye her istir. Ve ondan sonra da vacip olan emri, vacip olduğu vaxtda yerine getirmeye tələsir. Hem her istemde vaktinde yerine getirmeye tələsir. Vaxtı çatdısa yerine getirmeye tələsir. Necə ki İbn-i Qeym deyir ki, insan iki şeyden həzər eləməlidir. İki şeyden çəkinməlidir, ehtiyat eləməlidir. Çünkü aqibət pisdir. Birincisi, əmrin vaxtı çatdısa yerine getirmeye tələsməlidir. Vaxtı çatdısa yerine getir. Çünkü vaxtı çatanda yerine getirmədinsə, tələsmədinsə, sonra insan o əmirlərdən, o yaxşı əməllərdən, ibadət və itaətdən məhrum qalmaqla cəzalanır. Sonra yerine getirmək istəsə də məhrum olur. Allah müvəffəq eləmir. Çünki birinci, vaxtı var idi, imkanı var idi, əmrin vaxtı çatdı, səhlənkarlıq elədi, mühüm bir iş kimi yanaşmadı. Halbuki Allahın əmridir, Peyğəmbər əsasının əmridir. Səhlənkar yanaşdığı üçün cəza olaraq sonra insan görsə müvəffəq olmur. Və həmçinin əmri təzim etmək əlamətlərindən həmən əmr olunan iş nədirsə, ibadətin, oruc olsun, namaz olsun, fərqi yoxdur, hansı ibadət olur olsun. Onun hansısa bir haqqı yerinə yetirilməyəndə, əmr olunan işin haqlarından birisini yerinə yetirməyəndə pis olur, hüzünlənir, təəssüflənir. Əgər təəssüf, hüzün, pis olmaq varsa, deməli, insanda əmrə təzim var. Allah və Rasulun əmrini ucaldır. Necə ki, cəmaat namazına çatmayan insan kədərləndiyi kimi. Cəmaat namazına çatmadığı üçün kədərlənir. Və bilir ki, yəqin olaraq bilir ki, tək qılsa da qəbuldur. Lakin cəmaatla namazda çatmadığı üçün 27 qat savabın əlindən çıxdığı üçün kədərlənir. Və bu insan da kədərlənir ki, bu əmri yerinə yetirə bilmədir. Necə ki, bir kişi ticarətlə məşğul olan alverçidir, ticarətçidir, alış-verişlə məşğuldur. Hansısa bir bazarda ticarət əlindən çıxır. Səfərdə deyil, məşəqqəti də yoxdur. Biləndə ki, 27 dinar və yaxud da indiki pulundan çıxsa 27 dollar əlindən çıxdı, insan biləndə ki, əldə edə bilərdi, nə müsafir deyil, nə məşəqqət deyil, hazırdır, yəni əldə edə bilər, əlindən çıxdı o qazanc. Bugünün qazancı və yaxud da bu vaxtın, bu saatin qazancı 27 dollar əlindən çıxdı deyə insan peşmançılığından, təəssüfündən iki əlini də gəmirər. Barmaqlarını çeynər ki, ayıf, əlimdən çıxdı. Deyə, əgər insan dünyavi şeyə bu cür təəssüf edirsə, gör, ahirət məsələsi, hansı ki 27 dəfə cəmaatla qılınan namaz 27 qat savabı çoxdur. Və üstəlik də Allah Teala insanın etdiyi əmələ 10 qat, ondan 700 qat və ondan daha da artıq savab verir. Və insan da əgər bu qazancı əldən verərsə, qəti olaraq bilir ki, uduzmuşdur. Və bəzi alimlər hətta deyilə ki, insan imkanı olula, yaxında olula, cəmaat namazına getməsə, namazı batildir. Namazı yoxdur. Və əgər belədirsə, insanda Allahın əmirlərinə təzim yoxdur. Allahın əmrini ucaltmır. Allahın əmrinə dəyər vermir. Və həmçin insan namazın ilk vaxtını əldən buraxarsa, namazın ilk girdiyi vaxtı namazı qılmazsa və yaxud da meçiddə birinci səhvə yetişməməsə, hansı ki birinci səhvə, birinci cərgəyə Allah və mələkləri salavat edir.
Allah ve melekleri salavat edir. Ve salavatta da alimler deyirlər ki, faydalarından önceki bu derslerde tekrarlanıb. O əməldə ki, Allah Teala salavat edir filan əməli edənlərə, misal üçün, suhur edənlərə Allah salavat edər. Yəni, ama oruç tutmaq üçün, səhər durub suhur edənlərə, xurma, su, hər hansı bir şey yiyənlərə Allah salavat edir. Və həmçin, cümə günü Peyğəmbər s.ə.və kim salavat edərsə, Allah da onun salavat edər. Və bu salavatın faydalarından o əməldə ki, Allahın salavatı var, sən edirsən, Allah sənə salavat edir. Faydalarından Allah Teala səni zülmətlərdən çıxarır. Yəni, zülmətlərdən Allah insan nura çıxarır. Şirk zülməti, bidət zülməti, günahların, asiklərin zülməti dünyada və həmçində qəbir zülməti var, sıratda zülmət var. Bunu da alimlər Əhsəb surəsindən dəlil olaraq götürüblər ki, Allah təala buyurur ki: "Huvallazi yusalli aleykum ve melaikatuhu liyukhrijakum min az-zulumati ilan-nur." Sizi zülmətlərdən nura çıxarmaq üçün Allah və mələkləri sizə salavat edir. Və insan zülmətlərdən nura çıxır. Bu özü təkcə bu olsaydı əgər insana fəzilət olaraq kifayət edərdi. Allah təala bizi müvəffəq eləsin. Əgər insan bunun fəzilətini, üstünlüyünü dərk eləsə bilsəydi, bundan ötürü mübarizə aparardı. Necə ki, dünyada yaxşı, xeyirli bir qazanc yeri olduğunu biləndə mübarizə aparır. Canı ilə, malı ilə, vaxtı ilə məşəqqətlərə qapanır. O xeyri əldə eləmək üçün insan da bunu bilsəydi, birinci səhvdə nələr var? Necə savablar var və həmçin cəmaat namazında, namazı vaxtında, birinci vaxtında qılmaq, bunun ötürü mübarizə aparardı. Və həmçinin namazda xuşunu itirdiyinə görə insan kədərlənir. Namazda qəlbin hazır olmadığı üçün Allah qarşısında durur, lakin qəlb hazır deyil. Hudurul qalb, qəlbin hazır olması hansı ki, namazın özəyi ruhudur. Və xuşu olmadan, qəlb hazır olmadan qılınan namaz ölü leş bədən kimidir. Ruhu olmayan, heç insan utanmaz, həya etməzmi ki, özünün kimi bir məxluqa, ölmüş meyit bir köləni hədiyə eləsin. Utanmazmı özü kimi insana bir cariyəni, bir köləni hədiyə eləmək istəyir, amma ölüsüdür. Ölüb ölü meyitini hədiyə eləyir ki, bu sənə meyit hədiyə verəm. İnsan utanmazmı deyir ki, yəni ölmüş bir meyiti, cənazəni hədiyə versin ki, sənə hədiyə verirəm. Digər özü kimi insana verməyə utanarsa, yaxşı əmir, başçı, padşah ona hədiyə verməyə utanmazmı? Və həmçin namaz da belədir. Xuşusu olmayan hazır qəlb, yəni qəlb hazır namazda deyilsə, bu cür qılınan namaz da belədir. O namaz ki, o namazda insan fikrini, dərdini Allah üçün ayırmamışsa dünyadan, bu hədiyə verdiyi kölə kimidir. Ölmüş kölə, ölmüş cariyənin meyitini necə hədiyə verir, bu namaz delədir. Hansı ki, namazı xuşusuz qılır. Və ona görə alimlər deyirlər ki, Allah Teala bu cür şeyi qəbul etməz. Dünyavi əhkamlardan dünyavi hökm olaraq fərz boynundan düşür, namazı yerinə yetirir. Amma buna görə savab əldə eləmir. Savab qazanmır. Necə ki, hədislərdə gəlir, Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, İnnəl abdə lə yusalli salə. Qul namaz qılır və ona namazından yarısı, üçdə biri,
dörtte biri, beşte biri, hatta onda biri çatır. Yani namazından insana onda bir hissesi çatır. Ne üçün? Yani əql etmədiyinə görə, namazda hudurul qalb xoşu olmadığı üçün. Və müsəlman da bilməlidir ki, başqa əməllər də bu məcra ilə gedir. Allah yanında əməllər üstünlük baxımından fərqlənir qəlb və imanın fərqlənməsinə görə. İnsanın qəlbi necədirsə ibadətdə və iman nə səviyyədəsə, Allah yanında insanın əməlləri də dəyəri dərəcəsi ilə olur. Etdiyin salih əməllər, ibadət və itaətlər, sən yerinə yetirərkən imanın Allah qarşısında qəlbin necədirsə, əməllərin üstünlüyü də elədir. İman, ixlas, Allah sevgisi və buna tabi olan şeylər necədirsə, əməllər də Allah yanında dəyəri elədir. Və əgər insanın qəlbi yaxşı olarsa, iman, ixlas, Allah sevgisi, ahirət diyarına olan sevgi və insanın himməsinin, dərdinin Allah üçün məşğul olması, ibadəti yerinə yetirərkən dünyadan qoparaq Allaha tərəf yönələrsə qəlbi, əgər əməl bu cür olarsa, kamil şəkildə həmən əməldir ki, kamil şəkildə insanın günahlarını silir. Əgər belə olarsa namaz silir. Naqis isə naqis olur. Və belə olanda deyir ki, insanda o işgəl, anlaşılmazlıq aradan çıxır. Deməli, əməllər fərqlənir qəlblərə görə. İmanın həqiqətinə görə əməl də fərqlənir. Hətta bir insanda əməllər hər dəfə bir cür olur. Qəlbinə görə, imanına görə. Və yaxşı əməllər də Allah təala Quranda buyurur ki, İnnəl həsənət yudhibnə seyyət. Həqiqətən yaxşılıqlar pislikləri silib aparır. Və əməlin də pisliyi silməsi, pisliyə kəffarəsi qəlbinə görədir insanın. Əməlin kamilliyinə görə və naqisliyinə görədir. Və sonra deyir ki, çox qəribədir. Çox qəribədir ki, insan günahları silən əməllər edir. Və günahları silən əməl edir, amma ki, günahlar silinirmi? Günahların silinməsi yaxşı əməllərə görə şərtlərləndir. Maniyələrin aradan götürülməsi ilədir. Həm əməlin özündə, həmçində əməldən xaric. Və insan bilsə ki, əməli şərtləri ilə yerinə yetirmişdir, bütün şərtlər yerindədir. Və maniyələr də aradan götürülmüşdür. Onda etdiyi əməl insanın günahlarını təmizləyir. Necə ki, Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, namaz, yəni 5 namaz, Ramazan, o birisi Ramazan arası, cümə, cümə arası günahlara kəffarədir. Günahlara kəffar, günahları silir, amma şərtlər varsa, maniyələr götürülərsə və kamillik ortada olarsa, amma o əməl ki, o əməli insan qafil şəkildə yerinə yetirir, qəflətdədir. Əməli yerinə yetirir, amma əməldən xəbəri yoxdur. Və yaxud da qafillik əməlin çox hissəsini bürüyüb. Hərdən insan ayılır və görsən qəflətə düşür. Və həm üçün o əməl ki, ixlas yoxdur. O ixlas ki, əməlin ruhu özəyidir. Onda deyir ki, insan əməlin haqqını yerinə yetirməmişdir. Əməli lazımınca dəyərləndirməmişdir. Əgər belə olarsa, bu əməl hansı günahları siləcək? İstər Ramazan olsun, istər namaz olsun. Və əgər insan öz etdiyi əmələ etibar edər ki, əməli haqqı ilə yaxşı yerinə yetirib, əməli zahirən və daxilən normal şəkildə edib və başqa bir maniyə də yoxdur ki, maniyə olsun ki, günahları silməyə. Və həmçinin əməli puç edən, batil edən bir şey də eləməyibdir. Və insan öz əməlinə etibar edir ki, əməli yaxşı,
kamil şekilde yerine yetirip zahiren, dahilen ve hem için maniye de gelmeyip ki o emel günahları silsin diye ve emeli batil eden bir şey de yoktur. Batil eden nedir? Özünden razılık. Edir hansı emeli? Özünden razıdır. Veyahut da fikirleşir ki mən elədim. Yani bir ve Allah'tan göre Allah mən müvaffaq elədi. İnsan Allah karşısında zelildir. Veyahut da minnət koyur. Hansı əməl edir? Etdiyinə minnət koyur. Veyahut da hansı əməl edir və istəyir, tələb edir ki, insanlar bunu təzim eləsinlər. Çünki mən filan əməl edirəm, mən filan işləri görürəm. Hörmətə layiqəm, hörmət eləməlidirlər. Veyahut da, və burada incə məqam var, İbn-i Qeym deyir ki, fikir, veyahut da qəlbi ilə istəyir ki, bunu təzim eləsinlər. Yəni, əməlini kiməsə göstərmir, riyakarlıq eləmir. Yəni, danışmır ki, mən filan şey eləyəm. Amma qəlbində istək var. Qəlbindən keçir ki, mənə hörmət eləsəydilər. Çünki mən filan əməl edirəm. Qəlbindən keçir ki, bilsəydilər, mən filan namazı qılıram, filan əməl edirəm. Qəlbindən istək keçir ki, bunlar bilsəydilər, mən gecə necə namaz qılıram, necə orucular tuturam. Demir, danışmır, riyakarlıq eləmir. Amma qəlbindən bu istək keçir. Bu istək özü də deyir ki, əməli batil edir. İnsan bu istəyir ki, istək var, istəyir ki, bilsinlər ki, mən... Amma danışmayayım, riyakarlıq eləmir ki, məsələ göstərməyəm əməlini. Danışmayayım ki, mən filan şey eləyirəm. Amma istək var ki, bulsa bilsəydilər, mən nələr eləyirəm. Və yaxud da özünü təzim etməyənə qarşı düşmənlik edir. Yəni, filan əməl sahibidir və kimsə onu təzim eləmir, hörmət eləmir, ona qarşı düşmənlik edir, ona qarşıdır. Ki, niyə mənə hörmət qoymur? Və fikirləşir ki, bu insan onun haqqını tapdalayır. Ya hörmət qoymursa buna, fikirləşir ki, mənim haqqımı yerinə yetirmir, haqqımı tapdalayır. Və yaxud da ona hörmət qoymur. Əgər deyib, belə olarsa, insan əməllər edir və bu şeylər varsa qəlbində, hansı günahları siləcəkdir etdiyin yaxşılıqlar? Necə ki, İbrahim bin Ədhəm bazara gəlir, bir uşaq tin satır, tin. Tin nə idi? Əncir. Gəlir, uşaq satmır buna əncir. Almaq istəyir, satmır. Və gedəndə kişi yaxınlaşır, deyir ki, niyə satmadım, filan kəsiz, bu, tanımadım bunu. İbrahim də Ədhəm, hansı ki, yəni, zahid insandır. Və uşaq gəlir ardınca deyir ki, əmi, yəni bu tindən, bu əncirdən istədiyin qədər götür. Deyir, mən səni tanımadım. Onda deyir ki, biz dini tinə satmırıq. Yəni, biz dini tinə, yəni əncirə satmırıq. Yəni, sən məni tanıyandan sonra mənim dindarlığıma görə gəlib əncir mənə verirsən, tini mənə verirsən, yəni biz dinə görə alver eləmirik. Və sonra deyir ki, əməlləri puç edən, əməlləri batil edən, əməlləri körlüyən işlər çoxdur. Deyir, sayası qədər deyil. Deyir, əsas məsələ əməli etmək deyil. Əsas məsələ əməli qorumaqdır. Əsas məsələ əməli yerinə yetirəndən sonra əməli körlüyən, əməli batil edən şeylərdən qorumaqdır. Riya az da olsa əməli puç edir. Riya əməli batil edir. Və həmçinin Peyğəmbər s.ə.v-in yoluna uyğun olmadan, sünnəyə müvafiq olmadan yerinə yetirilən əməl batildir. Və o əməl ki, insan qəlbi ilə Allaha minnət qoyur, əməl batildir. Yerinə yetirir yaxşı əməl, itaət, ibadət. Qəlbinə Allaha minnət qoyur ki, sən Allah buna mükafat verməlidir. Allah cənnəti daxil. Sanki bu fikirlər var. Necə ki, Allah təala buyurur Bəqara surəsində Yə yuhəlləzinə əmənu lə tubutilu sadəqatikum bilmənni vəl əzə iman gətirənlər minnət qoymaq və əziyyət verməklə sədəqələrinizi batil etməyin. Deməli, sədəqə verərkən minnət qoymaq. Kiməsə sədəqə verir, minnət qoyur, başına çırpır. Və yaxud da yaxşını əmr edir, minnət qoyur.
qohumluq əlaqələrini birləşdirir, yaxşılıq edir, minnət qoyur. Bunlar hamısı əməli puç edir. Və Allah təala Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, "Və lə təmnun təstəkfir" əməllərini çox zənn edərək minnət qoyma. Və sonra deyir ki, insanların çoxusu əməlləri, yaxşılıqları batil edən, puç edən pisliklərdən xəbərsizdir. Və Allah təala Hucurat surəsində buyurur ki, "Əyyuhəllazinə əmənu lə tərfəu əsvatəkum fəvqə səvtin nəbi." Ey iman gətirənlər, səsinizi Peyğəmbərin sallallahu aleyhi ve sellem səsindən yüksəyə qaldırmayın. Yəni səsinizi onun səsindən yüksəyə qaldırmayın. "Və lə təcəhəru ləhu bil qavli kəcəhri bə'dikum li bə'd." Bir-birinizi çağırdığınız kimi onu o cür səsləyib çağırmayın. "Ən təhbətə əməlukum və əntum lə təşğurun." Ki özünüz də bilmədən, hiss etmədən əməlləriniz puç olar, batil olar. Və Allah təala burada möminləri çəkindirib əməllərinin batil olmağından, nə üçün Peyğəmbər sallallahu əleyhi və səlləmi özləri bir-birini çağırdıqları kimi Allah Rasulunu çağırmaqla, özlər bir-birini necə ki adla çağırırlar, o cür çağırmaqla əməlləri batil olar. Yəni bu mürtədlik deyil, amma əməl batil olur. Günahdır, asilikdir, əməli puç edir. İnsan özü də bilmədən, əgər belədirsə, sadəcə Peyğəmbər sallallahu əleyhi və səlləmi özlər bir-birini çağıran kimi Allah Rasulunu çağırmaq, səsləmək, əməli puç edirsə, yəni sadəcə Peyğəmbər sallallahu əleyhi və səlləmin adı ilə özlər bir-birini çağıran kimi çağırmaq əməli puç edirsə, gör Peyğəmbər sallallahu əleyhi və səlləmin sözü olduğu halda başqasının sözünü ondan üstün tutmaq, Allah Rasulunun yolundan başqasının yolunu daha üstün tutmaq, Peyğəmbər sallallahu əleyhi və səlləmin sözü varsa, başqasının sözünü götürmək necə ola bilər? Necə insan əməlləri puç olmasın? Necə ki, Ayşə radiyallahu anha deyir ki, nə vaxt ki, Zeyd ibn Ərqam eynə alıver eləyir, yəni malı satır, alır və sonra nisə satır artığı ilə, alır və sonra artıq ödəmə ilə nisə satır. Və Ayşə radiyallahu anha gəlib deyəndə, deyir ki, Peyğəmbər sallallahu aleyhi ve sellemle beraber etdiyi cihadı batil etdi. Peyğəmbər sallallahu aleyhi ve sellemle birlikte etdiyi cihadı batil etdi. Yalnız tövbe ederse istisnadır. Mürtədlik değil ama günahdır, asiliktir. Demək, insan əməlləri puç edən, batil edən şeyləri bilməsi hər bir müsəlmana vacibdir. Bilsin ki, əməllər nə ilə puç ola bilər, batil ola bilər. Və insan öz əməlinə həris olmalıdır ki, əməli qorusun, əməli batil olmasın. Və Allahdan istəyirəm ki, Allah da bizi xeyirlərə müvəffəq eləsin. Və Allah da Allah bizi öz dinində sabit eləsin. Və burada qısa götürək bu hissəni. Deyir ki, kimin ki əməli batil oldu, puç oldu və sonra tövbə etdisə necə? Yəni, insan tövbə edəndən sonra əməlinin savabı, mükafatı ona qayıdırmı? Və alimlər, yəni, ixtilaf eləsələr də, dəlillərə əsasən odur ki, insan tövbə etdisə, əməllərinin savabı ona qayıdır. Əməllər qayıdır. Və İbn-i Qeym deyir ki, insanın yaxşılıqları ilə pislikləri bir-birini dəf edir, mübarizə edir. Və hansı qalib gəldisə, hökm onadır. Hansı qəlbə qalib gəldisə, hansı qalib oldusa hökm onundur, məğlub olan isə uduzur. Sanki məğlub olan heç yox imiş. Yəni, yaxşılıqlar, pisliklər, hansı qalib gəldisə, məğlub olan elə bir keç yoxdur. Və əgər insana yaxşılıqları qalib gələrsə,
yaxşılıqları çox olarsa pisliklərini dəf edər. Və insan əgər pislikdən tövbə edərsə və tövbədən sonra yaxşı əməllər çox edərsə və yaxşılıqları çoxaldarsa pisliklər yox olar. Əgər qəti tövbə olarsa, sağlam tövbə olarsa, səmimi qəlbdən olan bir tövbə olarsa, bu tövbədən sonra insanın pislikləri yanar, pislikləri yandıra yox edər. Sanki heç yox imiş pisliklər. Çünki günahdan tövbə edən günah etməyən kimidir. Necə ki, Həkim İbn Hizəm sahabələrdə olur və rəvayətlərdə də gəlir ki, 60 yaşında İslamı qəbul edir. Və deyəndə ki, yəni cahiliyyə dönəmində çoxu yaxşı işlər olur. Həkim İbn Hizəm qul azad edib cahiliyyə dövründə, qohumlarla əlaqəni gücləndirib və çoxlu yaxşı işlər görmüşdür və deyir ki, yəni bəs mənim etdiyim əməllər cahiliyyə dönəmində. Onlar necə? Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, əsləmtə alə mə əsləftə minən xeyr. Sən etdiyin o xeyirlərlə bərabər İslamı qəbul etdin. Yəni, səndə etdiyin yaxşılıqlar özünə qaldı. Cahiliyyə dönəmində baxmayaq ki, müşrik dönəmində etdiyi əməllər idi, amma yaxşı tövbə, sadiq tövbə varsa, özünə qalır. Və əgər insan səmimi tövbə edərsə, sadiq şəkildə xalis Allah üçün əvvəl etdiyi pislikləri yandırar və onun yaxşılıqları özünə savab olaraq qalar. Və sanki pisliklərlə yaxşılıqlar, günahlarla pisliklər qəlbi xəstəliklərdir. Necə ki, qızdırma, ağrı, bədən xəstəlikləri olduğu kimi qəlb xəstəlikləri də vardır. Və əgər xəstə insan, bədən xəstəlikləri ilə xəstəlik tutulan xəstə insan sağalarsa xəstəliyindən, tam şəkildə afiyyətdə olarsa, ona əvvəlki gücü qayıdar. Və sanki heç zəifləməmişdir və əvvəlki gücü də həsənətlər, yaxşılıqlar kimidir. Günah isə xəstəlik kimidir, yəni xəstəliyi sanki günahlardır. Sağlamlıq, afiyyət isə tövbədir. Necə ki, xəstələr, eləsi var ki, sağalır, lakin zəif olur. Eləsi var ki, sağalır, sağalandan sonra tam şəkildə gücü özünə qayıdır. Və həmçinin günahlar da belədir, qəlb xəstəlikləri də belədir. Əgər yaxşı tövbə edirsə, səmimi ixlasla əvvəlki halına qayıdır. Bəzən daha da güclü olur. Yox, əgər tövbəsi zəifdirsə, qətiyyətli deyilsə, ixlaslı deyilsə, onda insanın əvvəlki halı da görsən qayıtmır, zəif olur. Və Allah da bizi öz dinində sabit eləsin. Allah tövfiq versin, Allah da bizi bütün xeyirlərə müvəffəq eləsin və bütün şərlərdən Allah bizi qorusun.